Sana merhaba, vaxtınız xeyir olsun. Kanalımızın dəyərli izləyiciləri, mən Səmir Rəfiyev, hər bir birinizi salamlayıram. Bu günlərdə sizlər üçün sertifikasiya hazırlaşan ibtidai sinif müəllimləri üçün növbəti dəstək sınaq suallarımızın izahını verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Əmmi Kərim sertifikasiya hazırlaşan ibtidai sinif müəllimləri bizim ödənişli və yaxud ödənişsiz dərs qruplarımızdan yararlana bilərlər. Dərslərimiz haqqında məlumat əldə etmək istəyirsinizsə 051 644 31 54 nömrəsinə yaza bilərsiniz. İndi isə keçirik qruplarımıza. Qruplarımıza keçməmişdən əvvəl sınaq qrup haqqında məlumat verim. Bizim yeni sınaq qrupumuz açılır. Sınaq qrupuna öv-dənış bir dəfə olur. Və istəyiriz sertifikasiyaya istirimiqə hazırlaşan müəllimlər üçün 100-dən çox ümumi sınağımız və imtahanlarda istifadə olunmuş indiyə qədər sual tiplərini görmüş olursuz. Hər bir sualın izahında əldə etmiş olursuz. Keçirici suallarımıza 1-ci sualımız elədir ki, 1620 detallı 1-ci fəhlə 20 saata, 2-ci fəhlə isə 90 saatı hazırlaya bilir. 2 fəhlə birlikdə 13 saat işləsələr neçə detal hazırlaya bilərlər? Hər bir fəhlənin e, detal hazırlama gücünü tapacağıq. Yəni 1620-ni böləcəm 20-yə. Düşür 81. Bu 1-ci fəhləyə aiddir. Yəni 1 saat ərzində 1-ci fəhlə 81 detal hazırlayır. 2-ci fəhlə həmin detalı 30 saat hazırlayıbsa, 1620-ni bölürük 30-a. Bu da bizə verir 54. 54 detal 2-ci fəhlənin gücünü tapdıq. Və sonra bizə deyir ki, ikisi birlikdə. İkisi birlikdə birinin gücü 80-idir, digərinin gücü 54-üdür. Topladıq, vuracağıq 13 saata. 135-i vuraraq 13-ə. 1755 detal hazırlayacaq. Cavabımız C variantı. Keçirək növbət sualımıza 2-ci sual. Sinifdə 32 şagird var. Onların 18-i oğlandır. Təsadüfi seçilən bir şagirdin qız olma ehtimalını tapın. Deməli, sinifdə 32 şagird varsa, 18 oğlansa 32-dən 32-dən çıxırıq 18-i. Yerdə qalır 14 nəfər. 14 nəfər qızdır. Və bizə deyir ki, təsadüfən seçilən bir şagirddir. Bütün hallarımız 32-dir. Amma şərhdə soruşulan nə idi? 14 nəfərdir. 32-də 14. Bu da ixtisar gedəcək 2-yə, qalacaq 16-da 7. -di. Deməli, şagirdlərin qız olma ehtimalı 16/7-yə bərabərdir davamız olacaq B variantı. Keçirik növbəti 3-cü suala. Sürət məsələsinə aid olan bir sualdır. Və deyir ki, aralarındakı məsafə 20 kilometr olan iki şəhərdən eyni zamanda əks istiqamətdə iki avtomobil çıxdı və 4 saatdan sonra onlar arasındakı məsafə 500 kilometr oldu. Avtomobillərdən birinin sürəti 70 kilometr/saat olarsa, digərinin sürətini tapın. E, deyək ki, aradakı məsafə budur. E, yəni burada 20 kilometr var aradakı məsafə. Biri bu istiqamətdə gedir, deyək ki, V1. Biri də bu istiqamətdə gedir, V2. Və e, 4 saatdan sonra 500 kilometr olub. O zaman 500-dən, 500-dən 20-ni çıxırıq, 480 qalır. Çünki o 20-ni gedilməyən məsafədir. Həmin o 480 kilometri iki avtomobil 4 saatda gedib. V1-in sürəti var, 70 üzərinəcə x, V2-nin yoxdur. Vurulsun 4 bərabərdir 480. 70 üzərinə gəl x = 120 çünki 480-i 4-ə böldüm. x də bərabərdir 120-dən 70 çıxacağıq, qalacağıq 50. Deməli digər avtomobilin sürəti nə qədərmiş? 50 km/saatmış. Cavabımız B variantı. Növbəti sualımız 4-cü sualdır. Dördüncü sualda deyir, uzunluğu 8 metr, eni isə 6 metr olan otağın döşəməsinə hər tərəfdən 60 santimetr boş yer qalmaqla palaz sərilmişdi. Palazla örtülmüş hissənin perimetrini tapın. Otağımız bu formadadır. Hər tərəfdən 60 santimetr kəsilib. 60, 60, 60. Hər tərəfdən 60 sm kəsilibsə eni 8 metrdir. Bunu 800 yazıram. Eə uzunluğu 800 yazıram. Eni isə 600 yazıram. 600. Biz 800-dən 2 dənə 60 60 çıxacağıq. Yəni 120-ni çıxacağam 800-dən çıxıram 120-ni. Qalır nə qədər? 680. A2-nə də N-dən o qədər çıxıram. 600-dən çıxıram 120-ni, qalır nə qədər? 480. Bizim e, artıq halçağın və palazın ölçüləri belədir. 6 metr 80 santimetr, 4 metr 80 santimetr. Perimetr deyəndə düzbucaqlıdır. P = A + B * 2. Yəni 680 üzərinə gəl 480 vurulsun 2 bərabərdir. 680-dən 480-i toplayıb 2-yə vursam 2320 verəcək. 2320 santimetrdir. 2320. Bu da 100-ə bölsək, metrə çevirsək o olacaq 23 metr 20 santimetr. Cavabımız olacaq D variantı. Keçirək növbəti sualımıza. 5-ci sualım. Keçmiş vaxt qalan vaxtdan 2 saat 40 dəqiqə çoxdur. İndi saat neçədir? Günümüz 2 hissədən ibarət olur. Keçmiş isə bir də qalan hissə. Qalana x desəm, keçmiş bundan 2 saat 20 40 dəqiqə çoxdur. Və bunların ikisinin cəmi 24 saata bərabərdir. Yazıram 2x üzərinə 40 = 2400-ı mən yaza bilərəm 23.60. Çünki dəyəni çıxmalar rahat olsun. Bura 2 saatımızı da qeyd edəyək. 2 çi.40 = 23.60. 2x = 60-40 çıxırsan 20 qalır. 23-2 çıxırsan 21 qalır. Biz əvvəlcə saatı bölməliyik. 21-i 2-yə böləndə 1 saatı saxlayıram qalıq. 20-ni 2-yə bölürəm x olur 10. 1 saatımız var burdan, bir də 20 dəqiqəmiz. 60, o da 20, 80 dəqiqə. 80-i də bölürəm 2-yə, olur 40. Qalan saatımız 10 saat 40 dəqiqədir, amma keçmiş saat bizə lazımdır. Həmişə indiki saat, keçmişdəki saatdır. Aparıb 2 saat 40 dəqiqəni yerinə yazsam, o zaman saatımız çıxacaq. Üzərinə gəlirəm 2:40-ı olur bura 80 dəqiqə, bura olur 12 saat. Amma 80 dəqiqəni belə saxlaya bilmərik. Buradan 1 saata çeviririk. Olar 13 saat 20 dəqiqə. Saatımız indi hazırdır 13:20-dir. Cavabımız B variantı. Növbət sualımız 6-cı sualdır. 6-cı sualda deyir ki, ata oğlundan 31 yaş böyükdür atanın yaşını oğlunun yaşına böldükdə nətamam qismətdə 4 qalıq da itdi alınır. Atanın yaşının rəqəmləri cəmini tapın. Ata var, bir də oğlu. Oğul, oğul x-i ata bundan 31 yaş böyükdür. Və atanın yaşını, yəni x + 31-i x-ə bölsək Na tamam qismət də 4, qalıqda da 7 alınacaq. Bölünən, bölən, na tamam qismət, qalıq. X-i 4-ə vurursan, olur 4x. Üzərinə gəl 7. Bizə atanın yaşını verəcək. Yəni x + 31 verəcək. 4x-dən x çıxanda 3x qalır. 21-dən 7 çıxsaq 24 qalacaq x də bərabərdir 8. Oğlunun 8 yaşı var. Atanın deməli 31-in üstünə 8 gələcəyi 39 eləyəcək. Və 39 atanın yaşıdır. Bunun da rəqəmləri cəmini soruşur. 3-ün üstünə 9 gələndə 12 eləyəcək. Cavabımız olacaq D variantı. Növbət sualımız 7-ci sualdır. 7-ci sual. Dəftər qələmdən 40 qəpik, baha. Xətt keçişdən 30 qəpik ucuz, ucuzdur. Alıcı mağazadan 6 dəftər, 8 qələm və 4 xətt keçiş alaraq satıcıya 21 manat 40 qəpi vermiş. Veribsə bir xətt keçişin qiymətini tapın. Eh, bu tiplərdə necə yazarıq? Deməli, dəftər, qələm, bir də xəttkeç var. Dəftər qələmlə 40 qəpiy bahadsə, qələmi x deyirəm, dəftərə x + 40 deyirəm. Amma xəttkeç də 30 qəpiy ucuzdur. Demə, xətt keç şolar x + 70 qəpik. 40-ın üstünə 30 gəldim. İndi hər birinin ayrı-ayrılıqda sayına vuracam. Bu hissəni xəttçi dəftəri. Dəftərlərimiz neçə dənədir? Alıcı mağazadan 6 dəftər aldım. Vururam 6-ya. Bərabərdir 6x + 240 Xətt keçimiz 4 ədəddir. Xətt keçi vururam 4-ə. Oldu nə qədər? 4x + 280. 200 təsadən. Qaldıq əlamımız. 8 dənə də qalan var. 8x. Hər birini vurdum. İndi toplayıb 21 manat 40 qəpiyə bərabər eləyəcəm. X dar bir yerə yazsaq 4x üzərinə gəl 6x üzərinə gəl 8x üzərinə gəl 240 üzərinə gəl 280 və bərabərdir 21 manat 40 qəpiyə. Biz bunu hamısının çeviririk qəpiyə, olacaq 18x bərabərdir. 18x üzərinə gəlimsən. 424 + 80-a 240-ı toplasa 520 verəcək. 21 manatımız 40 qəpiyimizdə çevirirəm qəpiyə. 2140 qəpiyə olacaq. 2140-dan 520-ni çıxıram, qalır 18x = 2140-dan 520 çıxsam 16020 olacaq. 16 1620 olacaq. Və burdan da x-imiz bərabərdir 1620-ni 18-ə bölsəm 90 qəpiy düşəcək. 90 qəpik e, x-ın qiymətidir, qələmin qiymətidir. Amma bizdən nəyi soruşurduq? Xətt keçin qiymətidir. Xətt keçin qiyməti x+70 demişdik. O zaman bunun üstünə 70 gələrəm. Bu da bizə verəcək 1 manat 60 qəpiy. Yəni 160 qəpiy, o da 1 manat 60 qəpiy olacaq. Cavabımız olacaq C variantı. Növbəti sualımız hesab əməllərinə aid olan bir sualdır. Deyir, hesablayın. 26876 üzərinə gəlinsin. 610 - 37 * 6 / 4 Çıx, -85. Burda ardıcıllıq necə olacaq? İlk öncə 37-ni vururam 6-ya. 222 verir bizə. Sonra 610-dan, yəni bu hissədən 610-dan çıxıram 222-ni. Qalır 388. Və bölürük 4-dür. 388-i 4-ə bölsəm, qalancaq 97. 97. Burdan bura qədər olan hissəni həll elədik oldu 97. Sonra təzədən qaydırıq 26876-nın üzərinə 97 gəlirəm. Və bu bizə verir 26973. 26973-dən də çıxacağıq 85-i. 85-i. Bu da bizə verəcək 26888. Cavabımız olacaq E variantı. Növbət sualımız 9-cu sualdır. Kvadratın perimetri 36 santimetrdir. Sahəsi bu kvadratın sahəsinin 3 santimetr kvadrat böyük olan düzbucaqlının eni 7 santimetrdir. Bu düzbucaqlının perimetrini tapın. Kvadratın perimetri 36dsa 36-nı bölürəm 4-ə. Olur 9. Yəni kvadratın tərəfi 9-dur. İndi bunun sahəsini tapıram. 9-u vururam 9-a, elə 81 dir 81-dən 3 e, sm böyükdür. Yəni 81-in üstünə 3 gəlirəm, olur 84. Artıq düzbucaqlı verib bizə. Bunun bir tərəfin enini verib, uzunluğunu tələb eləyirik bizdən. 84-ü də sahə olduğuna görə bölürəm 7-yə. Uzunluq çıxacaq 12. Düzbucağın uzunluğu 12-dir. Əgər ç düzbucağın eni və uzunluğu varsa, perimetri necə tapırıq? 12 üzərindəcə 7 vurulsun 2. 12 üstə 7ni gələcək. Olacaq 19 2yə vursaq 38. Demək, perimeter neçə olacaq? 38 sm. Cavabımız D variantı. Keçirik növbəti sualımıza. Yaş məsələsinə aid olan bir sualdır. Deyir ki, ana ilə qızının indiki yaşları cəmi 47-dir. 6 il sonra qızın 13 yaş olacaq. Ananın 4 il əvvəlki yaşının rəqəmləri cəmlini tapın. Hazırda, yəni 6 il sonra qızın 13 yaşı olacaqsa, çıxıram 6-nı. İndiki yaşı 7 yaşdır indi. Əgər indi qızın 7 yaşı varsa, 47-dən 7-ni çıxaram, 40 qalar. 40 indiki ananın yaşıdır. Və ananın yaşından da 4 ilə əvəlcisini soruşur, 4-ü çıxaram. 30 - 6 = 24. Rəqəmləri cəmin soruşur. 3-lə də 6-nı toplasam 9 verəcək. Cavabımız olacaq D variantı. Keçirik 11-ci suala. Qarıq çayın axını ilə 4 saatda 76 kilometr məsafə gedir çayın axma sürəti 3 kilometr/saat olarsa, qayıq çayın axınına qarşı 3 saatda nə qədər yol gedər? Biz ilk öncə qayıq 1 saatda getdiyi yolu tapırıq. Yəni 90 76-nı bölürük 4-ə. 76/4. Böl Bu bizə verir 19 kilometr/saat. Yəni axına qarşı sürəti katerdən çıxıblar. Axın ilə sürət. Katerlə çayı toplayıblar 19 olub. Biz 19-dan 1 dəfə 3-ü çıxırıq, qalır 16. Bu katerin sürəti olur. 16-dan 1 də 3-ü çıxacağam. Qalacaq 13. Bu axına qarşıdır, əks sürət. Yəni katerdən çayı çıxanda qalır 13. Əks sürət. Axdan qarşı 3 saata getdik yoldur. 13-ü vururam 3-ə. Verəcək neçə kilometr? 39 kilometr. Cavabımız oldu B variantı. Sonra keçirik növbəti sualımıza. Deyir bazarda olan 840 ton meyvənin 7/3 hissəsini birinci gün, 1/4 bir hissəsini ikinci gün Qalan meyvənin yarısı 3-cü gün satıldı. Neçə ton meyvə qaldı? Deməli meyvə var 840 ton. Bunun 7/3-ünü 1-ci gün 7-yə bölüb 3-ə vursam 360 kq eləyir. 2-ci gün həmin meyvəni yenə yəni 840-ın 1/4-ünü. Bunun da 1/4-i 210 ton eləyir. Aha. 3-cü gün qalanmayib. 3-cü gün görək nə qədər qalıb. 840-dan satılıb 306 mış. 210. Yerdə qalıb 270 ton. 270. Və 270 tonun yarısını 3-cü gün satıblarsa 2-yə bölürəm. Yəni 135 tonu satılıb. Geriyə 135 ton qalacaq artıq. Yəni satılmayan meyvə 135 ton olacaq. Cavabımız olacaq C variantı. Növbət sualımız 13-cü sualdır. Verilmiş bərabərlikdə x-ın qiymətini tapın. x + 4 də 1 manat 35 qəpik, 4 də 3 manat 55 qəpik. İndi baxaq. Yəni bu bərabərlik burdakı bərabərliklə eyni olmalıdır. 5/3 manat 100-ün 5/3-ünü tapırıq. 5-ə bölüb 3-ə vursaq 60 qəpiy. Və bir də 55 qəpiy var. 60-la 55-i toplasaq 115 qəpiy verir. Bu hissə oldu 115 qəpiy. Bu hissə də 115 qəpiy olmalıydı. 4də 1 manatımız 100-ün 4də 1-ini tapırıq. 25 qəpik. Və üzərinə 35 gəlirəm. 25 üzərinə gəl 35. Oldu neçə? 25 + 50 = 60 qəpik bu da verir bizə. 60 qəpik buradsa, buradsa. x + 60 = 115. Yenə də xımız bərabərdir 115-dən çıxacam 60-ı 55 qəpi qalacaq. Axtardığımız x-ın yerindəki qiymət 55 qəpi olacaq. Cavabımız D variantı. Növbəti sualımız 14-cü sualdır. 8-də 7 hissəsi 63 olan ədədin 4/3 hissəsinin rəqəmləri cəmini tapın. Deməli 8-də 7 hissəsi 8/7 hissəsi 63 olan ədədin tapırıq 63-ü bölürəm 7-yə 9 9*8=72 ədədimiz 72-dir 1 də onun 4/3-ünü tapıram 4-də bölüb 3-ə vururam 4-ə bölsək 18 3-ə vursaq 54 Bunun rəqəmləri cəmindir 54-ün rəqəmləri cəmi 9 verəcək bizə. Zamanlı sualdır. B variantı. Növbəti sualımız 15-ci sualdır. Dir 12 brosunu x üzərinə gəl. 12 < 84 bərabərsizliyini ödəyən ən böyük və ən kiçik natural ədədin cəmini tapın. Bunu necə yazarıq? İlk öncə 84-dən 12 çıxadım. 12x < 84-dən 12 çıxanda 72. x də < 72-ni 12-yə bölsək 6. Yəni x 6-dan kiçik olmalıdır. Qiymətləri nə yaza bilərik? 1, 2, 3, 4, 5. Ən kiçik və ən böyüyünün qiymətini soruşur. Ən kiçik 1-dir, ən böyük də 5 yaza bilərəm. 1-in üstünə də 5 gəlirəm, olur 6. Cavabımız olacaq A variantı. Bu tipli videoların davamlı olması istəyirsinizsə, kanalımıza abunə olun və video izahlarımızı bəyənməyi unutmayın. Bundan əvvəlki video izahlarımız sertifikasiya dəstəyi yazaraq həmin sualları işləsəsəz, imtahanlarınızda heç bir çətinliyiniz olmayacaq.